Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sosial şəbəkələrdə yayılan görüntülər cəmiyyətin marağına səbəb olub. Referans Azın xəbərinə görə, ordumuzun 2023-cü ildə işğaldan azad etdiyi Xocalı rayonunda xidmət edən əskərlər gecə meşədən qəribə səslər gəldiyini iddia ediblər. Belə ki, bir gecə 3 əskər qəribə səslərin gəldiyi həmin yerə gedirlər və əskərlərdən biri həmin anları telefon kamerası ilə lentə alır. Səslərin nədən və ya kimdən gəldiyi hələ məlum olmasa da, sosial şəbəkə istifadəçilərinin böyük əksəriyyəti həmin səslərin gürcə ilanına məxsus olduğunu iddia edirlər.